Türkiyəli müğənninin doğuşun verdiyi DNT analizinin nəticəsi açıqlanıb. Bakı VS xəbər verir ki, bir müddət əvvəl 22 yaşlı Seyid sənətçinin oğlu olduğunu iddia edirdi. Bundan sonra doğuş prosesin uzanmaması üçün DNT testi verdi. Nəticələrdə Seyidin 99,99% müğənninin övladı olmadığı ortaya çıxıb. Xatırladaq ki, doğuş 2006-cı ildə Şeymə Uyğun ilə evlənib. 2009-cu ildə cütlüklərin yolları ayrılıb. Doğuş 2014-cü ildə Azərbaycanlı aparıcı Xoşqədəm Vidadi qızı ilə ikinci dəfə ailə qurub.